Salam əziz dostlar, bu dəfə kitabçının qonağı mənəm, Rapper Promete və sizə son oxuduğum və ən xoşuma gələn 5 kitab haqqında danışacağım. İlk olaraq Donna Tartın Gizli Tarixçi adlı kitabından danışmaq istəyirəm. Deməli, bu kitabın mənim üçün xoşuma gələn özəlliklərindən biri nədir ki, realistiklik və mistisizmi qarışdıra bilməyi yazıçının oxuyarkən hər bir universitet tələbəsi olmuş və yaxud tələbəsi olmamış adamın o universitet illərində yaşaya biləcəyi qəribə hallar, gəncliyin özünün fəlsəfəsi, sonra yaranmış və yarana biləcək dairələr, o dairələrdə gedən söhbətlər, bir dairənin digərini qəbul eləməməyi və çox gözəl bir əsərdir o baxımdan ki, gənclərin fəlsəfi baxışlarını çox gözəl aça bilir ümumiyyətlə və tələbə-müəllim münasibətlərini çox gözəl göstərir. Bundan əlavə, əslində bir müddət olduğuna görə, bir müddət keçdiyinə görə və ondan sonra hardasa bir 7-8 kitab oxuduğuma görə çox detallı mövzulara girə bilmirəm, amma çox belə, necə deyirlər, şiddətlə tövsiyə edirəm ki, əgər siz müasir ədəbiyyat sevirsinizsə, müasir ədəbiyyatı oxumağı sevirsinizsə, mütləq Donna Tartın məhz bu əsərini oxuyun. İkinci danışmaq istədiyim kitab Somanın 16 Ağacı adlı əsərdir. Əsər deməli, Skandinaviya ölkələrindən birində baş verir, sonra Şotlandiyada davam edir və daimi olaraq Şotlandiya, Skandinaviya, Skandinaviya davam edir və əsərin baş qəhrəmanı çox tərəddüdlü, daxili monoloqları bol olan, özü-özüylə daimi dialoqda olan bir qəhrəmandır və onun nə qədər tərəddüdlü olmasının səbəbləri də əsəri oxuduqca açılır ki, onun həyatında baş verən hadisələr, babasının onu ilə soyuq davranması, bir baba-nəvə münasibətlərinin niyə bu qədər məsafəli olması, müəyyən olmaz deyilən şeylərin sonradan səbəbinin qəribə formada ortaya çıxması, çox qəribə, yenə də öz mistikliyi ilə adamı əlinə alır. Birinci Dünya Müharibəsi ilə İkinci Dünya Müharibəsi arasında bağlılıqların əmələ gəlməyi, ümumiyyətlə, mən birinci dəfə bu əsərdə hansısa ağacların ümumiyyətlə qızıldan daha baha olduğu barəsində öyrəndim. Ondan sonra, baxmayaraq bizim üçün Avropalılar hamısı eyni cür görünür, Avropalılara biz eyni cür soyuq yanaşırıq, amma Avropalıların da İslandiyanın və yaxud nə bilim Şotlandiyanın və yaxud digər Skandinaviya ölkələrinin bir-birindən sərt fərqlərinin nədə olması, nə bilim bəlkə də kartof növləri barəsində yeni məlumatlar bu əsərdə sizə çox rast gələcək, amma bütün bunlardan əlavə bir müharibə faktorunun insanların həyatına necə təsir eləməsinin şahidi olacaqsınız. Qəti şəkildə tövsiyə edirəm ki, bu əsərlə tanış olasınız. Düzdür, Azərbaycan dilində yoxdur. Mən bildiyim qədərlə türk dilində də yoxdur. Mən bir audio kitab dinləyicisi olaraq bunu rus dilində dinləmişəm və istəsəz əldə edə bilərsiniz ya ingiliscə, ya rusca oxuya bilərsiniz. Çox gözəl bir əsərdir. Üçüncü əsər Auschwitz-də rəqs edən adlandırmaq da olar. Düşmənlə rəqs edərkən də adlandırmaq olar. İngiliscə və rusca adları fərqlənir və mən bildiyim qədərlə türkçədə var bu əsər. Paul Glaser-ın əsəridir. Ailəmin Holokost sirləri adlanır. Çox sözün həqiqi mənasında mənim ən sevdiyim janr olan biografiya janrındadır. Avtobiografiya deyil, amma biografik əsərdir. Yəni, bir adamın sözün həqiqi mənasında başına gəlmiş hadisələrin bədii təsviridir. Müəllif özü hələ də sağdır. Əsər onunla başlayır ki, Paul Glaser özü bir konfransa gəlib Auschwitz-ə
Və bu konfransa gəlmiş digər həkimlər belə qərara gəlirlər ki, burada ümumiyyətlə 2-ci Dünya Müharibəsi ərzində baş vermiş o qətliamın ən böyük konslagerlərindən olan Auschwitz konslagerinə getsinlər, orada baş verənləri yəni belə də muzey şəklində artıq orada saxlayırlar. Və orada olmuş adamlar, sağ qalmış adamlar öz müəyyən orayla bağlı əşyalarını gətirib qoyublar ora. Və Paul Glaser da orada istəmir birinci getmək. Bir əsərdə belə adlanır ki, mən istəmirdim ora getmək. Amma nəsə birtəhər məcbur eləyib onu aparırlar və bu özünün katolik bir ailədə böyüdüyünü xüsusi vurğuluyor və gəlib orada öz familiyasını görəndə çox qəribə olur. Hadisələr bu cür davam edir də. Sən demə bunun BBC bu konslagerdə olub, sən demə ümumiyyətlə bunlar katolik deyillər, yahudidirlər və hadisələrin davamı mən spoiler eləməyə çalışmıram. Bu danışdıqlarım heç əsərin bəlkə də 1/100 də deyil, bu sadəcə əsərin başlanğıcıdır. Əsəri oxuyanda adam tamamilə özünü həmin hadisələrin ağuşunda Hollandiyada baş vermiş almanların törətdiyi bu yahudilərə qarşı, ümumiyyətlə dünyada törətdikləri bu qətliamın ağrılarını, fəsadlarını adam öz dərisində, öz birbaşa hiss edə bilir. Və siz əgər müharibə janrında və ya bioqrafik janrda müharibə illərində baş verənləri oxumağı sevirsinizsə, mütləq bu əsəri oxumağınızı tövsiyə edirəm. Növbəti əsər Kristin Hannanın Bülbül adlı əsəridir. Bu da 2-ci Dünya Müharibəsindən, bu dəfə fərqli coğrafiya, deməli Fransada baş verənləri, Şimali, Cənubi Fransa ərazisində baş verənləri, Fransa inqilabının formalaşması, yəni əks inqilab, partizan hərəkatının formalaşması barəsindədir. İki bacının üzərindən baş verir, iki bacının öz aralarında olan münasibətləri, ondan sonra bu münasibətlərin soyuqlaşması, bir bacının digər bacıya sakit qalma, sən də bizə qoşulmalısan çağırışlarından, digər bacının dərk eləməyi ki, ümumiyyətlə sakit qalma niyə görə deyilirdi. Yəni, insanlar çox qəribə varlıqlardır. İnsanlar bəzi şeyləri öz həyatlarında yaşamamış, öz həyatlarında hiss eləməmiş bu mövzulara girə bilmirlər, təəssüf olsun. Ona görə biz bir müharibə şəraitində yaşayan, daimi olaraq düzlüyündə ateş kəsdi, amma tez-tez müharibə filan, atışmalar filan baş verir. Bizim üçün çox önəmlidir bu cür əsərləri oxumaq və anlamaq ki, biz niyə bizimlə baş verənləri unutmamalıyıq, niyə belə hadisələr unudulmamalıdır, niyə bu tarix, baş vermiş qanlı tarix unudulmamalıdır və mütləq xatırlanmalıdır. Bundan əlavə də düşmən, dost anlayışı insan həyatında niyə vacibdir, bunlar unudulmamalıdır. Hanna Kristinin Bülbül adlı əsərini oxumağı mütləq tövsiyə edirəm. Xüsusilə də xanımlara bunu tövsiyə edirəm. Oxuyun və bu sizin gələcək həyatınızda çox yaxşı təsiri ola biləcək bir əsərdir. İldən ilə mən oxuduğum janrları özüm üçün dəqiq təsdiqləsəm də, həyatımda dəyişməyən bir şey var ki, mən şeir kitablarını oxumağı çox sevirəm, şeirləri oxumağı çox sevirəm və nəinki oxumağı, həmçinin dinləməyi, o şeirlərin müəyyən başqa aktyorların ifasında, müəyyən bəlkə də müəlliflərin öz ifasında dinləməyi çox sevirəm. Bu yaxınlarda Əlimə kitab mağazalarından birində Mikail Müşfiqin şeirlər toplusu keçdi. Ümumiyyətlə, şeir oxumağı, nəzmdən maraqlanan insanlara tövsiyə edirəm ki, Mikail Müşfiqi mütləq oxuyun, Mikail Müşfiqi Rasim Balayevin ifasında dinləyin, Mikail Müşfiqi Eyyub Yaqubovun ifasında dinləyin. Çox maraqlı, çox ilhamlandırıcı, ingilislər buna inspiring deyirlər də, insanı yaratmağa, yaşamağa və
və yaxud düşünməyə sövq eləyən şeirlərdir. Bundan əlavə qaydalardan kənara çıxaraq Nazim Hikmətin də şeirlərini sizə tövsiyə edəcəm. Düzdür, mən kitab şəklində onları oxumamışam. Müəyyən hallarda onları açıram. Onların barəsində tarixçələrini oxuyuram. Nazim Hikmətin həyatı da çox maraqlı olub. Mikayıl Müşfiqin də həyatı çox acınacaqlı formada maraqlı olub. Və ümumiyyətlə, bütün bu nəsr əsərlərindən sonra mütləq tövsiyə edirəm ki, necə deyələr, arada bu elektronika dilində danışsaq, keşi təmizləmək üçün mütləq nəzm əsərlərinə müraciət edin, şeir oxuyun. Bu çox faydalıdır, çox kömək olur. Ümumiyyətlə, fərqi yoxdur, hansı formada mütaliə edirsiniz, hansı formada siz informasiyanı qəbul edirsiniz, bu kino ola bilər, bu musiqi ola bilər, bu kiminləsə ünsiyyət ola bilər. Amma bizim həyatımızda ən vacib, ən önəmli yerlərdən birini mənə elə gəlir ki, hələ yaxın 50-100 ildə də kitab tutacaq və ona görə mütləq nəinki özünüz, oxuduğunuz və bəyəndiyiniz kitabları kimdənsə bölüşməyinizi məsləhət görürəm. Bu, bizim yaşadığımız dünyanın daha da gözəlləşməsinə gətirən bir şeydir. Yəni, ekoloji yox, məhz ekosistemi yaxşılaşdırmaya gətirən bir amildir. Biz fərqi yoxdur hansı dildə oxuyuruq. Biz əgər oxuyuruqsa, düşünürük, oxuyuruqsa, formalaşmış suallarımız əmələ gəlir. Bəli, suallarla yaşamaq biraz çətindir, amma sualsız yaşamaq bundan daha çətindir, boşluqda yaşamaq daha çətindir. Ona görə mütləq gündə 10 dəqiqədə olsa fərqi yoxdur nə oxuyursunuz, mütləq oxuyun. Sağ olun, salamat qalın, növbəti qonaqlarla bu verilişdə görüşənədək. Sağ olun.